çubuklardan. Biz burada altan sırayla lezzetleri düzeceğiz. Çubuklardan seçirim Hüseyin gel. Hüseyin gel lüfeye. Bunun içinde 1'den 100'e kadar yazılmış ədədlər var. Bakın 94. Onluqlar isə çəhrayı kartonda yazılır. Burada ədədlər var. Karıştırıram bunları. Hüseyin, əli var. Bunun içindən çıxart. İndi buradakı ədədləri götür bizə denən. Uşaqlara denən. Neçədir bu? 23. 95. 97. 94. Sonra? Sonra? Hüseyin, ne deyirəm Hüseyin? Bunları artan sıra ilə düz. Hüseyin, niye 23'ü götürdün? Çünkü artan sıra ilə. Artan sıra ilə. Deməli, burada onluğu ən balaca olan nədə? Böyle. Ay, sağ ol. Bəli. Maraqlı deyim. Aha. Mən burada Hüseyinə bir sual vermək istəyirəm. Demək istəyirəm, Hüseyin. 64 də var, 67 də var. İkisinin də onluğu neçədir? 6. 6. Niyə birinci 64, ikinci 67-i qoymusan ki? Çünki 67-də 3-cü rəqəm böyükdür. İkinci rəqəm nə idi ki o ikinci? Birinci rəqəm onluğu idi və ikinci nə idi? 4. Təklik. Təklik, bəli. Əgər onluqları eynidirsə dostlarım, əgər baxın ikisi də onluğu eynidirsə, hara baxacaq? Təkliyə, bəli. Ay, sağ ol. Afərin sen, amma gündəliyi gətirmədiyi və görə standan yaza bilmirik. Əli. Raul Əliyev. Yaxşı. Raul Əliyev bizə burada seçdi ədədlərimizi denən uşaqlara. 7. 7. Və? Raul bəy, diqqətli ol. Bunları azalan sıra ilə düz. Azalan, yəni böyükdən başla, balacaya gəl. Buyur. Birinci böyüyü qoyacaqsan. Aslanım, böyükdən başla. Birinci, sən burada artan sıra düzülsən, düz eləmişsən. Ama mən sənə azalan sıra dedim. Azalan, ən böyüyü burada hansıdır? 37. Deməli, birinci onu qoymalıdır. Necə edirsin? Yox, elə olmasa ki, buradan başlamalısın. Necə düzdün? 37, 34, 37, 37. Ay, Rar, nə üçün 37-in birinci qoydun ki, 34-ü ikinci qoydun? Çünki ikisi də aynı onluqdur. Təkliklər saysaq, 7 böyüklü, 4 kiçikdir. Və niyə sən 37-in birinci qoydun ki, görmüşük böyük ədədlər sonra gəlir, balacalar birinci. Çünki azalan sıradır, biz. Çoxdan azalan. Bəli, azalan sıra. İndi düz dedin Aslan. İlk nür. Hadi kəndi deyək. 1. 90. 90. 86. 86. 87. Və? 87. İlk nür xanım. Zəhmət olmasa bunları azalan sıra ilə düz. Azalan sıra nə deməkdi? Sən burada 87-ni qabaqcadan qoymuşsan, 86-ni sonra qoymuşsan. 87 çoxdur, amma 86 yəni azacaq deyirsən. Bəs sən niyə azı sonra qoydun ki, çox əvvəl qoydun? Çünki çoxdan azacaqsan. Çünki müəllimə sənə nə dedi? Dedi, bunu necə qur? Çünki dedi ki, böyükdən balacaya gəl. Aferin. Böyükdən balacaya gələn sıranın adı necə olur? Azalan. Azalan sıra. Aferin.